Salam əziz izləyicilər. Bu gün yenə qəbul tipli sualla qarşınızdayıq. Təqdim etdiyimiz sual tipi abituriyentlər tərəfindən bəzən qarışdırılır. Yəni bu sual tipi iki cür olur. Bu video dərsimizdə biz bir tipinə nəzər yetirəcəyik. Sual belədir ki, cisim, yəni oturacağın sahəsi S və 2S olan cisim bir vəziyyətinə 2 vəziyyətinə gətirilir. Üfüqi səthi üzərində bir vəziyyətinə 2 vəziyyətinə gətirilir. Bu zaman cismin səthə göstərdiyi təzyiq qüvvəsi və təzyiq necə dəyişir? Əvvəlcə bu müqayisəni aparmaq üçün biz təzyiqin düsturunu yazaq. Təzyiq P bərabərdir F bölünsün S düsturu ilə hesablanır. Burada cismin səthə göstərdiyi təzyiq qüvvəsi Ft bərabərdir M vurulsun J-yə, yəni ağırlıq qüvvəsinə bərabərdir. Cisim bir vəziyyətinə 2 vəziyyətinə gətirildikdə kütləsi dəyişmədiyindən cismə təsir edən ağırlıq qüvvəsi də dəyişmir, yəni F sabit qalır. Daha sonra bu düsturu biz onda F bölünsün S-i belə də yaza bilərik, mj bölünsün S. mj sabit qalır, yəni kəsirin sürəti sabit qalır. Daha sonra bir haldan 2 halına keçəndə cismin, yəni toxunan səthin sahəsi 2 dəfə artır. Yəni sahə 2 dəfə artır. Sahə 2 dəfə artdığından mj-nin sabit qiymətində P S ilə, yəni təzyiq səthin sahəsi ilə tərs mütənasibdir. Ona görə də S 2 dəfə artdığından P də 2 dəfə azalacaq. Demək, təzyiq qüvvəsi, cismin səthə göstərdiyi təzyiq qüvvəsi dəyişmir. Cismin səthə göstərdiyi təzyiq isə sahənin 2 dəfə artması ilə 2 dəfə azalır. Bəyənib abunə olmağı unutmayın. Hələlik.